InvestSaz investisiya şirkəti sizi salamlayır. Dünya valyuta birjalarında avronun dollara nisbətən məzənnəsi 1 dolar 15 sent 80 punkta kimi ucuzlaşdıqdan sonra yenidən 1 dolar 16 sent 16 punkta kimi bahalaşıb. Lakin maliyyə bazarlarında qiymətin yenidən 1 dolar 15 sent 74 punkt, 1 dolar 14 sent 70 punkta kimi də ucuzlaşa biləcəyi proqnozlaşdırılır. Türkiyə maliyyə bazarlarında doların qiyməti 3 lirə 89 quruşa kimi dəyər qazandıqdan sonra yenidən 3 lirə 82 quruşa kimi geri çəkilib. Lakin burada da qiymətin yenidən 3 lirə 89 quruş və hətta 3 lirə 94 quruşa kimi də bahalaşa biləcəyi proqnozları aktuallığını qorumaqdadır. Enerji bazarlarında isə Avropanın Brent neftinin qiyməti bahalaşmaqda davam edir. Artıq 64 dolar kimi dəyər qazanan Avropanın Brent markalı neftinin bir barı qiymətinin 68 dolar kimi də dəyər qazana bilər. Əlavə məlumatlar üçün isə investsaz.az/analiz saytından istifadə edə bilərsiniz. InvestSaz investisiya şirkəti sizə yatırmanıza uğurlar arzulayır.